Məryəm xanım. Səlam. Nə var nə yox? Həmid, yaxşısan? Kefam hə? Mən də yaxşıyam, sağ ol. Əzizəm, xeyir deyiləm tənşıdır. Mən həməşdə gələnəm, onca ki, Tehran bəlayı sərət biyat, kaş baxam. Ey, kaş incə odi. Əsatı mi gələtdən tıxıyalım, baxam qədəm bizədim. Arı, həmid. Mirəqdim restoran. Hələ restoranı veləşdim, pul işi nədarim. Xodət qəzə dorus mi kərdi? Baxam dutayı mi yamadim tü paş. رو چمن می نشستیم با هم غذا می خوردیم. ایمو کارگردان هاشم مرادی، اکران آنلاین هنر و تجربه در هاشور.